Mənim kitablarımda Lenindən, Stalindən, Bağırovdan, Xruşovdan, Brejnevdən, Qorbaçovdan sitatlar görməzsiniz. Onların tarixi mənim ürəyimi parçalayıb, məni doğmalarıma həsrət qoyub, bizim gözəl evimizi dağıdıb. Azərbaycanın ilk qadın tarix elmlər doktoru Sara Aşurbəyli. ...1906-cı il, 27 yanvarda Bakıda doğulub. Atası neft sənayeçisi Balabəy, anası isə İsmət xanım idi. Ailəsi Yosif Koslavskinin tikdiyi malikanədə yaşayırdı. Saranın özündən başqa 4 bacısı və 1 qardaşı var idi. Sovet hakimiyyətinin Azərbaycana gəlməsindən sonra Balabəy o dövrün digər ziyalıları kimi həbs edilir. Lakin Nəriman Nərimanovun köməyi ilə ailəsi ilə birgə Türkiyəyə mühacirət edir. Sara İstanbulda Janna d'Arc adına Fransız kollecində, qardaşı isə Qalatasaray liseyində təhsil alıb. Balabəy vətəndən kənarda qala bilməyərək 1925-ci ildə Bakıya qayıdır. Lakin 1935-ci ildə yenidən həbs olunur və 2 il sonra güllələnir. 1940-cı ildə Saranın əmisi Əli bəy təqiblərə və qardaşının ölümünə dözməyərək vəfat edir. Sara xanım xatirələrində yazırdı. Məşədi Əzizbəyovun oğlu bizim evimizi müsadirə edəndə bilirdi ki, biz onun atasına külli miqdarda pul yardımı edən kişinin qızlarıyıq. Amma yenə də təhqiramiz rəftarı ilə bizi alçaldırdı. Bu dövrlərdə Sara Azərbaycan Dövlət Universitetinin Şərqşünaslıq Pedagoji İnstitutun Xarici Dillər Fakültəsini, həmçinin Azərbaycanın rəssamlıq məktəbini bitirir. Sara Almaniyada təhsil almış Bəhram Hüseynzadə ilə nişanlanır. Bəhram Hüseynzadə, görkəmli Azərbaycan mütəfəkkiri Əli bəy Hüseynzadənin qardaşı oğlu idi. Bəhram Hüseynzadə Azərbaycan Xalq Cümhuriyyətinin xaricdə təhsil almağa göndərdiyi 100-dən çox tələbədən biri idi. Lakin Bəhramın Almaniyada ailəsinin olması bu evliliyə mane olur. Saranın bacıları vətən xaininin qızları olduğu üçün heç kimlə ailə qura bilmirlər. Sara anasını və bacısını dolandırmaq üçün işləmək məcburiyyətində idi. Üzeyr Hacıbəyovun dəvəti ilə 15 il konservatoriyada xarici dildən dərs deyir. Bir müddət sonra Sara Mövsüm Salamovla ailə qurur. 1938-ci ildə Mövsüm sürgünə göndərilir. Sara 8 il sürgündə olan həyat yoldaşının yolunu gözləyir. Lakin Mövsüm Salamov sürgündən gələndən sonra başqa qadınla evlənir. Saranın yeganə qardaşı Rəşad isə 2-ci Dünya müharibəsində həlak olur. Sara və bacıları bu xəbəri analarından gizlədirlər. İsmət xanım 1954-cü ildə vəfat edənə qədər oğlunun yolunu gözləyir. Sara xanım bütün təqiblərə və çətinliklərə baxmayaraq Azərbaycan tarixini araşdırmağa davam edir. 6 dil bildiyi üçün SSR-nin dövlət təhlükəsizliyi orqanları tərəfindən həmin dilləri daşıyan ölkələrin casusu kimi təqib edilirdi. Sara deyirdi, xəstə anamla birgə 5 bacı tək başına idik. İş üçün hara müraciət etdimsə, dedilər ki, sənə tarixçi kimi iş verməyəcəyik. Saraya xarici dillər və teatr rəssamlığı üzrə çalışmağa icazə verirlər. Konservatoriyada xarici dil dərsləri deməklə yanaşı, çəkdiyi rəsimləri sataraq dolanır. Sara heç kəsə bildirmədən Leningrada gedərək tarix üzrə oxuyur. Tarix elmləri doktoru dərəcəsini alır. Lakin yuxarılar bunu eşidəndə ciddi narahat olurlar.
Stalinin vəfatından sonra Səməd Vurğun Saranın tarix müzeyinə rəhbər təyin edilməsinə nail olur. Beləliklə, 1955-ci ildən etibarən tamamilə tarix sahəsində işləyir. Sara gəncliyində nişanlandığı Bəhram Hüseynzadə ilə 30 il sonra qarşılaşır və onlar bu dəfə evlənirlər. Bəhram Hüseynzadə 1967-ci ildə vəfat edir. Xruşovun dövründə Saranın atası Balabəyin günahsız olduğu elan edilir. Sara xanım deyirdi, öldürüldükdən sonra sanki insanları ələ salırlar. Sara Aşurbəyli Azərbaycan tarixinə dair 120 məqalə və 4 kitabın müəllifidir. 1996-cı ildə Sara Aşurbəylinin 90 illiyi keçirilir. Yubilərə şöhrət ordenini şəxsən təqdim edən ümummilli lider Heydər Əliyev alimin 90 illiyi münasibəti ilə ona ünvanladığı məktubda yazmışdı. Sizin tarixi həqiqətlərə istinad edən fundamental elmi tədqiqatlarınız Azərbaycan elminə sədaqətlə xidmətin parlaq nümunəsidir. Sara xanım 2001-ci il iyulun 17-sində 95 yaşında Bakıda vəfat edib.